güzel. Sürme közüsü, gümüş yüzüğüler ve İran'ın da istihsalı var, Türkiye'nin de, Tayland'ın da, İtalyan'ın da. Orada geçtiler. بفهم آیما درم خوش اومد Bankomat kartları, bütün kartlar işliyor burada, ister harici kartlar, yani klasik kartlar ve İran'ın özün daxili kartları da, bandanın kartları. Zəvvallar çox olduğu üçün, Türkiyələrə gələnlər çox olduğu üçün, hər tərəfdə bankomatlar qoyulub. خانم بفهمید نوازره زعفران مجوز بده از زعفران اونا بدهید Thank you.